Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər və hörmətli gənc müəllimlər. Müəllimlərin Hazırlıq Mərkəzi Riziyyat Test Bankı kitabından trigonometrik funksiyalar bölməsini qeyd alıram. Düşünürəm ki, miqədəstək və blok fən abituriyentlərə dəstək olaraq çox gözəl suallardır. Baxaq. Test bir ibarətli 20 sualdan. Birinci sual funksiyasının qiymətlər çoxluğunu tapın. Biz bilirik ki, kosinus x-in aldığı ən az qiymət mənfi 1, aldığı ən çox qiymət isə müsbət 1-dir. O yüzden verilmiş funksiyada kosinus x'in yerine evvelce mənfi 1, yani onun aldığı en az kıymeti koyuruq. İki vur mənfi 1, üstüne gel 3 modulda hesablayırıq. Olur 45 böl. Deməli 45 böl, burada 2 vur mənfi 1, mənfi 2 üstü gəl 3, 1 olur və 45 böl 10. İki vur mənfi 1, mənfi 2 üstü gəl 3, 1, 10 çıx 1, hə 9, deyirəm axı orada niyə uyğun gəlmədi. 45 böl 9, 5. İndi isə kosinus x-in yerinə müsbət 1 qoyaq, aydınlamı. Burada da 2 vur 1 üstə gəl 3 modulda və 10 çıx 5, 5 və 45 böl 5, 9 olur. Və Y-ın aldığı oblast, qiymətlər oblastı, Y-ın daxil olduğu oblast 5 qapalı, 9 qapalı. Bu sual çox maraqlıdır. Blok fənlərdə də iştirak edib. Mən katangensi tangens alfa üstə beta ilə əvəz edim uşaqlar. Problem deyil, yəni 3-də 1-in tərsi 3, tangens katangensin tərsidir. Digərində də elə, yəni katangens yazılır, onu tangensinə ifadə edirəm. Yəni olar 2-nin tərsi 1 bölü 2. De, baxın, nə edirəm uşaqlar. Birinci tənliydi, alfa üstə gəl beta bərabərdir. Tangens belə deyim, sağa keçir, olur arktangens 3. Və ikinci tənliydi də alfa çıx beta qalır, tangens sağa keçir, belə deyim, olur arktangens 1 bölü 2. D tərəf-tərəfə çıxıram uşaqlar. Beta çıx, mənfi beta olur. 2 beta bərabərdir. Arktangens 3 çıx, arktangens 1 bölü 2. Və verilmiş sualda yerinə qoyuram. 3 vur tangens 2 beta tələb olunur və burada 2 betanın yerinə həmin ifadəni yazıram. Yəni arktangens 3 çıx, arktangens 1 bölü 2-ni yazıram bərabər. Sonra buna bir alfa, buna bir beta kimi baxıram və fərqin tangensi, yəni toplama teoremlərindən tanıdığımız tangens açıq 1-nin tangensi, tangens açıq, tangens B böl 1 üstə gəl tangens A, yəni arktangens 3-ə 1 A kimi, vur tangens B, arktangens 2-də 1-ə isə 1 B kimi baxdım və onu açdım açıq B-nin tangensinə görə. Bildiyimiz kimi burada tangens arktangensi aparır, 3 qalır. Burada da tangens arktangensi aparır, 1 bölü 2 qalır. Burada da belə 1 üstə gəl 3 vur 1 bölü 2 və hesablayırıq uşaqlar. 3 çıx, 2-də 1, 2-10-da 5, 1 üstə gəl, 1-10-da 5, 2-10-da 5 və 3 böl 1, 3 alırıq. Növbəti sual tangens 40 dərəcə A olarsa ifadəsinin qiymətini tapın. 50 dərəcədən giriş eləyir uşaqlar. Yəni biz 50 dərəcəni 90 dərəcə çıx, 40 dərəcə kimi yazırıq. Və sonra biz bilirik ki, tangens buna bir alfa kimi baxsaq, 90 dərəcə çıx alfa çevirmə düsturuna görə müsbət katangens alfadır. Yəni birinci rüb olduğuna görə müsbət.
Qətəngiz 40 dərəcədir və adını dəyişir funksiya, o yüzden deyirəm. Belə, baxın, mənim bir səhvim yoxdur ki. Qətəngiz, tamam, düzdür. Tekrar edirəm, 90 çıx alfa burada birinci rübdür. Funksiya adını dəyişdi, çünki 90 da adını dəyişməlidir, ona görə belə yazdım. Beraber. Bildiğimiz kimi katangens 40 derece, tangens 40 derecenin tersidir. Yani biz katangens 40 dereceni tangens 40 derece yazabiliriz ve sonra tangens 40 derece a kimi verilir. O yüzden 1 bölü a, 1 bölü a beraberdir. 1 bölü a kvadrat alırıq. 5-ci sual da çok maraqlıdır. Burada mötərizə daxilinde belə bir qayda var. Arksinus A üstü arkkosinus A. Onu bütün abituriyentler tanıyır ki, o pi bölü 2'ye beraberdir. Qaydadır. Arktangens A üstü arkotangens A. Həmçinin arksinus A üstü arkkosinus A. Pi bölü 2'ye beraberdir. O qaydadır. O yüzden onun yerine pi bölü 2 yazıram. İkinci mötərizədə de həmçinin o hal var. Baxın, arktangens 23, üstə gəl arkotangens 23. Dediyim kimi qaydadır, pi bölü 2-yə bərabərdir. Ve hesablayıram. 90'dan 45 derece çıxanda kalır 45 derece. Pi bölü 2 çıx, pi bölü 4. Üstə gəl, orada da 90 çıx 60. Burada alınır 30 derece ve hesablayıram. Tangens 45 derecenin kıymeti 1 ama sinus 30 derecenin kıymeti 1 bölü 2. Beləliklə 1 tam 10'da 5 alınır. Növbəti sual məsələn 2018'in ikinci qrup qəbul olmuşdu. Mənim indi də yadımdadır. Yəni bu suallara mən baxıram. Sualları çok güzel yazılıb, qurulub. Yaxşı suallardır. Bu qəbulun sualıdır. İkinci qrup qəbul. Arktangens tangensi aparır. Öyle bir 1 tam 10'da 5 kalır. Üstüne gel, burada da sinus arksinus apardığı kimi. Yani böyle bir asan üsulda düşmüştü. Arkotangens katangens aparır. Öyle bir 2 tam 10'da 4 kalır. Ve hesablayır. Özür istedim. Böyle hesablayır uşağlar. Burada bu çok maraqlı sualdır. 4 kalır. Öyle bir 7 pi bölü 18'i biz pi bölü 2 çıx, pi bölü 9 kimi yaza bilərik. Bəli, çünki buna 9 dəfə, buna 2 dəfə və sonucda 7 pi qalar. Yəni aydındır mı? Biz 7 pi bölü 18, pi bölü 2 çıx, pi bölü 9 yazdıq və ikinci tərəfdə də 10 pi bölü 9-u pi çıx, pi üstə gəl pi bölü 9 kimi yazdım. Yəni pi üstə gəl pi bölü 9, 10 pi bölü 9 eləyir. Niyə elə yazdım? Çünki bu sualların xasiyyəti belədir onlar. Çevirmə düsturlarıyla trigonometriyanın birinci eliyinə gəlib çıxır. Burada 90'da atılır. Funksiya adını bildiğiniz kimi dəyişir və rübə baxmağa da ihtiyacı yoxdur. Orada kvadrat var. Burada pi-dir. Funksiya adını dəyişmir. Sinus kvadratı ilə qalır. Kosinus kvadratı pi bölü 9 üstə sinus kvadratı pi bölü 9 1'dir. Trigonometriyanın birinci eliyinə görə sinus kvadrat alfa üstə kosinus kvadrat alfa 1 ilə 4 vur 2 de 3 6 eder. Bu sual da çetin değil uşaqlar. Hep iki mötərizəni vurub açırıq. Biri vurur kosinus kvadrat həm 1'e vurulur, həm tangens kvadrat. Hep bir mötərizəni vurub açırıq. Bir vur kosinus kvadrat x olur, kosinus kvadrat x çıx. Tangens kvadrat x, kosinus kvadrat x'e bölündə sinus kvadrat x kalır. Niye? Çünkü tangens kvadrat x sinus böl kosinusdur. İxtisar olunur orada kosinuslar. Minus burada da yine açılır. Sinus kvadrat x ve katangens kvadrat x ile sinus kvadrat x vurar. Orada mənfi mənfi müsbət olur o hiç. Katangens kosinus sinus da diye sinus kvadratlar ixtisar olunur ve kosinus kvadrat x kalır orada. Ve suratında kosinus kvadrat x üstü kosinus, yani oxşar toplamanın sayı 2 kosinus kvadrat x. 2 sinus kvadrat x. Yani 2 kalır. Beraberdim. Burada 2 mötərizə xaricinə çıxardıram. Və kalır kosinus kvadrat çıx sinus kvadrat. O da kosinus 2x'da bildiğimiz kimi. Baxın burada ne var ne yok. Tamam.
Koysunuz 2x üstte gel bir belə deyək 2 koysunuz kvadrat x'de. Derece azaltma düsturuna göre. Sinus 2x ise 2 sinus x koysunuz x olduğuna göre 2'ler ixtisar olunur. Koysunuzlardan biri ixtisar olunur ve 2 vur koysunuz x bölü sinus x kalır. O ise katangens x'de. Ve ben burada 2 katangens x aldım. Bir de bunu diyeyim. Niye burada böyle bir şey elədim? Derece azaltma düsturuna göre kosinüs kvadrat x beraber ile bucağın 2 kat düsturundan alınır. Daha doğrusu 2 kat bucağın düsturundan alınır. Seyircilerden bir yazmıştı o gün. Neden çarşır deyir 2 kat bucağın düsturu deyir. Bucağın 2 kat düsturu deyir. Deyin 2 kat bucağın düsturu. Bəli, izleyici onu düzgün qeyd edilir. Oradan alınır uşaqlar. O yüzden ben onu belə əvəz etdim. Yani 2'ni kosinüs kvadrat x'a çarpaz vurdum ve belə. İndi bu suala bakaq. Sinus 8 alfa var burada. Sinus 8 alfa bucağın 2 kat düsturuna göre. Yine deyirəm bucağın 2 kat bucağın düsturuna göre. Öyrəşmiş. 2 sinus 4 alfa kosinus 4 alfa kimi açdı onu. burada kvadrat çıx, B kvadrat olarak kvadratları fərqi kimi hər iki mötərzəni vurğuları ayırsa elə bil kosinus kvadrat 2 alfa çıx, sinus kvadrat 2 alfa yəni A minus B vur A plus B. Koysunuz ikinci mötərzədə həmçinin koysunuz kvadrat alfa çıx sinus kvadrat alfa vur kosinus kvadrat alfa üstə sinus kvadrat alfa. İzləyici düzgün qeyd edir. Maşallah. Görün nə gözəl diqqətlidir ki, mənim danışığımda sözlərin yeri səhv düşəndə belə o izləyici görür. Teşekkür ederim. Sadece elə acı yazır ki, yani acı yazır diye mən dünən onu cavablandırdım. Bilmirəm, nəsə aramızda deyəsən. Əslində düzgün qeyd eləmişdi izləyici ki, mənim 2 qat bucağın düsturu deyim, bucağın 2 qat düsturu demeyin. Sadece o kadar acı yazır ki, yani acı sizin de o dikkati o kadar güzeldi ki, o benim danışığım o kadar dikkatle kulağı asır ki, o kadar hörmətlidir ki, ama gel ki o acı yazır mesajı deyəsən mən işləndim dünən o. Belə. Neyse, bunu ayırdıq vuruqlara. Burada bu hissə bir eləyir, trigonometriyanın əsas eyniliyinə bu hissə də bir eləyir. Kosinus kvadrat alfa çıx, sinus kvadrat 2 alfa, kosinus 4 alfadır. 2 kat bucağın düsturuna göre kosinus 4 alfadır. Bu hissede kosinus 2 alfadır. Belə. Yuxarıda da sinus 4 alfa. Kosinus 4 alfa durur. İndi orada da kosinus 4 alfalar ixtisar olunur. Ve sinus 4 alfanı da açırıq 2 kat bucağın düsturuna göre. 2 sinus 2 alfa vur kosinus 2 alfa. Kosinus 2 alfalar ixtisar olunur. 8 vur 2, 16 sinus 2 alfa kalır. Cevap. 9-cu sualdan elə bil bunların xasiyyəti belədir. Elə bil kosinus kvadrat alfaya bölürük belə deyim. Yəni kəsin sürətlərin məxrəcini kosinus kvadrat alfaya bölmək lazımdır. Baxın tək-tək bölürəm və göstərirəm. 2 sinus kvadrat alfa böl kosinus kvadrat alfa çıx. 3 sinus 2 alfa böl. Elə burada da yenə elə 5 kosinus kvadrat alfa böl kosinus kvadrat alfa. Məxrəcində də yenə elə. Yəni biz sürət və məxrəcində kosinus kvadrat alfa-yı niyə bölürük? Orada çıxış eləyirəm. Tangensə çıxış eləməliyəm o yüzden. Biraz tez-tez yazıram. Səhvəsiz olur. Xəttim üzr istəyirəm. Burada kosinus kvadrat alfalar ixtisar olunur. Burada da ixtisar olunur. Burada sinus kvadrat böl kosinus kvadrat tangens kvadrat alfa edir bildiğiniz gibi. Burada da tangens kvadrat alfa var. Belə. Sadece burada sinus 2 alfa böl kosinus o sinus 2 alfanı açanda 2 qat bucağın düsturuna göre 2 sinus alfa kosinus alfa kimi açanda elə bir bunlardan biri ixtisar olunur, biri qalır. Və orada da baxın 2 vur tangens kvadrat alfa çıx. Orada 3 vur 2, 6 sinus böl kosinus qalır. Fikir verin. Tangens alfa əmələ gəlir orada da.
Üstəgəl 5. Məxrəcində də 7 çıx. Bax, burada da sinus 2 alfanı açırıq. 2 sinus alfa, kosinus alfa. Biri elə bil ixtisar olunur. Burada 2 sinus alfa, böl kosinus alfa qalır. Elə bil ki, ona görə orada 8 tangens alfa, sinus böl kosinus, 8 tangens alfa yaranır. Burada da 3 vur tangens kvadrat alfa. Beləliklə, tangens alfanın yerine mənfi 2 koyuruq və hesablayırıq. Kvadratı 4 çıx. Burada da tangens alfaların yerine dediğim kimi verilib mənfi 2 koyuruq. Şuraya sür. Mənfi 2'nin kvadratı 4. Bərabər hesablayırıq. Olur 8 üstə gəl 12. Yirmi üç üstü 12, 35. Yuxarıda da 25 ve ixtisar aparım 5'e. 5 böl 7 kalır. Burada cevabda 5 böl 7 aldı. İndi isə 10-cu suala baxaq. O da maraqlıdır. Sinus 4 alfanı yenə 2 qat bucağın düsturuna görə açırıq. 2 sinus 2 alfa kosinus 2 alfa kimi açdıq. Və 1 plus kosinus 4 alfanı da elə bucağın 2 qat bucağın düsturuna görə 2 vur kosinus kvadrat 2 alfa kimi yazdıq. Qaldı. Burada da belə bir üstə gəl kosinus 2 alfa 2 vur kosinus kvadrat alfadır. Dərəcə azaltma düsturlarından da alınır əslində. Belə. Bunlardan biri ixtisar olunur. Burada da biri qalmışdı ondan gedir. Bu 2 bu 2 ilə gedir. Və sinus 2 alfa açılır. 2 sinus alfa kosinus alfa kimi. Məxrəcdə də 2 kosinus kvadrat alfa qalıb, səhv eləmirəmsə. Bunlardan biri ixtisar olunur. Belə qalır sinus böl kosinus. Yəni sonucda tangens alfa qalır. 11-ci sual da maraqlıdır. Elə bil ki, biz burada tangens alfa çıx beta-nı açırıq uşaqlar. Qaydaya görə tangens alfa çıx tangens beta məxrəcində isə bir üstə gəl tangens alfa vur tangens beta kimi açılır, düsturdu. Və tangens alfa çıx tangens beta 5-də ixtisar olunur. Bu 5 olduğuna görə elə bil ki, hər iki tərəfdən ixtisar olunur. Qalır bir üstə gəl tangens alfa vur tangens beta bərabər də 37. 37 çıx 1, 36. Qalır tangens alfa vur tangens beta bərabər də 36. Elə bil ki, sonra rəqəm qoyma kimi, yəni vuranda 6, çıxanda isə 5 eləsin. 9 və 4 kimi götürürük və tangens alfanı aldığı, tangens beta-nı aldığı ən böyük qiymət orada 4 olur. Elə bil ki, 9 çıx 4, 5. Əslində orada tam sözü yazılmalı idi, nəsə yazılmayıb, məncə yazılmalı idi. Elə bir ki, çıxanda 5 eləsin, amma vuranda 36 eləsin. Ona görə mən 9 və 4 götürürəm. Yəni, alacağı ən böyük qiymət olaraq. Belə. 4. Birinci sualdır. Bu da maraqlıdır. Bilirsiniz, belə qarşıq funksiyalarda, yəni ikili funksiyalarda mütləq əköb tapılır. Dövrlər üçün əköb tapılır. Bu da gələ bilər bloka. Elə bir tangens də pi böl k-dır. Yəni T1 burada k 1,6-dır. Burada k tangens də pi böl k-dır. Yəni T2 burada pi böl 1,2-dir. Elə bir belə. İndi onların əköbünü tapmaq biraz problem olmasın. Elə bir bu 5 pi böl 8-dir normalda. 8 böl 5-dir mıxanda. Bu da 5 pi böl 6-dır. Belə. İndi onların əköbünü tapmaq biraz bilər qəribə gəlsin, amma qəribə olmayacaq. Çünki biz orta vuru çıxardacaq mötər zıxlar içində. Ey, bir ki. Niyə? 5 pi böl 24-dü çıxardaq da, belə deyil. Burada qalır 3, burada qalır 4. Elə bir bu belə bir şey. Elə deyil mi? Elə bir 5 pi bölü 24-ü 3-ə vuranda 5 pi bölü 8 qalır. 5 pi bölü 24-ü 4-ə vuranda 5. Belə nəsə bərabər 3 ilə 4-ün burada əköb sözünü unutdum. 3 ilə 4-ün əköb 12-dir və 5 pi bölü 24 vur 12. Orada 24-12 ixtisar olur. 5 pi bölü 2 qalır. O isə 5 bölü 2, 2 tam onda 5 pi alınır. Maraqlı sualıydı. 12-ci sualda belə.
Bu sualda tangens 25 derecede, bu ise tangens 65 derece var burada. Uşaqlar, o tangens 25 derece olur bildiğiniz gibi. Niye? Çünkü 90 çıx 65 derece adını değişir. Yani tangens 65 dereceyi bildiğiniz gibi katangens 25 derece kimi bakmıyorlar. Olar. Burada da tangens 45 derece var ile o kalsın. Tangens 50 derece, yani 90'dan 50 çıkıp adını değiştirem, katangens 40 derece kimi bakıram. Burada da 90'dan 55 çıkıp adını değiştirem, katangens idi. Burada 35 yazıram. 90 çıkıp 55. Bile ve dediğim kimi tangens 65 derecende, katangens 25 derece kimi yazıram beraber. Burada ne var uşaklar? Bir tangens 25 derecenin katangens 25 dereceye vuranda 1 eğilir. Niye? Çünkü tangens alfa vur katangens alfa 1 eder. Trigonometri anayasa zenginliğine. Burada da 30'dan yok. 35 ile 35 ile bil. 1 eğilir 40 ile de 41 eğilir. Öyle değil mi? Kalır 1 vur 1 vur 1. Bir de tangens 30 derece kalıp onun kıymeti kökte 3 bölü 3'tü. Bir de ne kalıp? Tangens 45 derece kalıp kıymeti 1. Böylelikle kökte 3 bölü 3, yani 1 bölü kökte 3 alınır. Başka bir sebebim yoktu ki burada. Onun 25 derece, 30 derece, 35, 40, 45, 50, 55, 65. Böyle. Devam edelim. Bu sualda ise uşaklar çetin değil. Elə bil ki tangens alfa bölü 2'nin düsturu var. 1 çıx kosinus alfa, 1 bölü kosinus alfa kökü altında. Oradan giriş eləyirik ve her tangens alfa bölü 2'nin yerine 3 koyuruq ve her iki tarafı kvadrata yüksəldirik. 1 çıx kosinus alfa bölü 1 plus kosinus alfanı 9'a beraber alırıq ve onu çarpaz vururuz. 9 üstte 9 kosinus alfa beraber 1 çıx kosinus alfa. Burada alınır 10 kosinus alfa beraberdir. Mənfi 8 ve kosinus alfa mənfi 5, mənfi 4 bölü 5 alınır. Bu kalsın burada. İndi gəlin sinus alfanı tapaq. Sinus alfa 3 bölü 5 olur. Yani eyniliğe göre, birinci eyniliğe göre kosinus mənfi ise sinusun müsbət götürür. Məsində burada tangens müsbətdir. O müsbət ise ya birinci rübdür ya üçüncü rübdür. Ve onda yəqin sinus da mənfidir. Belə çıxır. Çünkü tangens müsbətdir. O iki kat. Ne bir yox. Mənfi 5 bölü 3. İndi yerine koyar uşaqlar. Görür hala ne olur. Düz alınır ya yox. Mənfi 5'de 3. Çıx 5'de 4. Məxrəcində. Mənfi 7. Mənfi. Ben yerini səhv saldım diye sen ben. Yox. Sinus üstte koysunuz. Ya da işarelerde diye hemen sep bıraktım. Koysunuz alfa 4 bölü 5. Sinus alfa 3 bölü 5. Olur müsbet 3 bölü 5 olur bu müsbet. Bu niye müsbet? O bıçağın rübüne göre diyor da bunu menfiyle alınmır. Mənfi 1 bölü 7 verilir cevabda. Hə, bende. Bilirsiniz o kosinus alfa mənfi 4 bölü 5'dir. Orada sinus müsbət niye götürürler? Mənfi nasıl yok? Belki ona göre müsbət götürülür. Bu 15. sual çok maraqlıdır. Burada niye bir ki iki ədinin kvadratını ayırıram. Sinus kvadrat x üstə gəl. 1 bölü 2'nin kvadratı 4'te 1 ve orada 4'te 7 olması lazımdır. Çünkü toplam 2 eləsin diye. Elə bir aydın da var. Ondan sonra sinus kvadrat x olanda biz bilirik ki onun aldığı en az kıymet 0, aldığı en çok kıymet ise müsbət 1'dir. O yüzden onun yerine bir defa 0 yazırıq. 4'te 1 üstte 4'te 7, 4'te 8, 2 alınır. Bir de 1 yazırıq ve hesablayırıq. 1 üstte 2'de 1, 2'de 3, kvadratı 4'te 9 ve 4'te 16, 4 eləyir. Onun göre aldığı en az kıymet 2, aldığı en çok kıymet 4 olur ve 2, 4 parçası burada doğru cevap sayılır.
Bu da maraqlıdır. Bilirsiniz, biz cütlərdə dövrü pi bölkə ilə tapardıq. Yəni sinus kvadrat olanda üstündə, belə tək olanda isə dərəcəsi 2 pi bölkə ilə tapardıq. Sinus, kosinus eyni xasiyyətdir. Bunlar moduldadırlar. Moduldadılarsa cüt kimi gedirlər və cütlərdə də pi bölkə istifadə olunur. Ona görə pi bölkəni biz istifadə edib T1-i tapırıq. T1 pi böl 2 birinci funksiya üçün, sinus 2x üçün. Yəni moduldadır deyə pi bölkəni istifadə edirəm. Cüt kimi baxılır. Kvadrat da olanda üstündə pi bölkədir. Modulda da olanda pi bölkədir. Amma modulsuz olsaydı 2 pi bölkə gedərdi. Burada da pi bölkə və onların da elə ekobu elə pi böl 2-dir. Burada da sürətdə toplama düsturlarını, cəmi hasilə çevirmə düsturlarını artıq siz əzbər bilməlisiniz. Onunla gedirik. 2 vur cəmi hasilə çevirmə düsturu. 2 kosinus A plus B bölü 2. Bunları toplayırıq bölü 2-yə. 94 üstə 34, 128 bölü 2, 64 vur. Çıxıb bölürük 2-yə. Kosinus A minus B bölü 2. Yəni ki, 30 olur. İndi düşdüyü məxrəcə. Orada da həmçinin kosinusların çıxılmasında mənfi 2 sinus A plus B bölü 2-dir. Yəni 116 üstə 64 inir 180 bölü 2, 90 vur sinus A minus B bölü 2. A plus B elədi, A minus B. 116-dan 64 çıxanda inir 52, deyəsən 52-ni 2-yə böləndə 26. Neyse, burada sinus 91-dir o heç. Kosinus 30 dərəcə var yuxarıda. Kök altında 3 bölü 2-dir qiyməti və onlar ikilər ixtisar olunur. Kök 3, kök 3-ə vuranda 3 qalır. Neyse, 3 kosinus 64 sürətində, məxrəcində isə mənfi 2 sinus 26. Və kosinus 64 bilir ki, sinus 26 ilə ixtisar olunur və 3 bölü 2 qalır. Kosinus 64 niyə sinus 26 ilə islah olunur, ixtisar olunur? Çünki 26, 90 çıx 64, doğru adın dəyişir, sinus 26, yəni kosinus 64 nəvəz ona bilir. Burada. Bu da çox maraqlı məqamdır. Tangens arc kosinus 3-də 1. Mən orada eyniliyi də istifadə edə bilərəm. Üç bucaq qaydası da istifadə etmək olar uşaqlar. Burada elə bil ki, bu alfadır. Bunun kosinusu 1 bölü 3. Yəni arc kosinus 3-də 1 nə deməkdir? Yəni həmin bucağın kosinusu 1 bölü 3-dür. Yəni bir çiçik katetin hipotenuzu olan nisbəti. Digər katet Pifagora görə kök altında 8 olur və indi burada tangensdir. Tangens olduğuna görə qarşı katet digər katetə, bitişik katetə bölünür. Ona görə orada qalır 2-də 1, kök altında 8 böl 1. Elə bir burada tangensdir deyə həmin bucağın tangensinə baxırıq. Buradan gəlin baxaq, arc tangens 7-də. Bu nə deməkdir? Yəni bucağın tangensi 7-dir. Yəni qarşı katet 7, digər bitişik katet 1. Deyək ki, bura alfadır. Onda hipotenuz kök altında 50 olur Pifagora görə. Və indi burada fikir verin. Türk məsələn biz içəridən giririk, buradan giririk, buradan çıxırıq elə bil. Bu kosinusdur deyə biz həmin bucağın kosinusunu götürürük. 1 böl kök altında 50. Çünki bucağın kosinusu kiçik katetin hipotenuza nisbət edir. Beləliklə çıx 5 vur 1 böl kök altında 50. Yəni 5 kök altında 2. Belə. 8-ə 2 kök altında 2-dir deyə qalır belə. 1 böl kök altında 2. Yəni kökdə 2 böl 2 qalır orada cavabda. Maraqlıydı. İndi 19-cu sual az qalır uşaqlar. Burada tangens alfanı açırıq sinus böl kosinus kimi. Orada qalır sinus kvadrat alfa böl kosinus kosinus orada vurulur. İxtisar getmir kosinus. Burada da belə. Katangens kosinus böl sinus kimi açanda orada bu da sinus kvadrat deyil, boş sinusdur. Burada da belədir. Bir açırıq yani sadece. Sinus 2 alfanı açırıq. 2 sinus alfa kosinus alfa kimi. Burada da tangens alfanı açırıq. Sinus böl kosinus. Tangens açırıq. Kosinus böl sinus. Bir kalır. Orta məxrəc götürürük. Sinus kvadrat alfa kosinus kvadrat alfanı orta məxrəc götürəndə elə bil bu vurulur sinus kvadrat alfaya, bu isə vurulur kosinus kvadrat alfaya və həmin vaxt o sinus kub alfa üstə gəl kosinus kub alfa qalır. Yəni orada kublar cəmi yaranır gördüyünüz kimi. İkinci kəsrin də ikinci tərəfində kosinus məxrəcində kosinus vur sinus orta məxrəc götürəndə elə bil ki kublar cəminin ikinci tərəfi qalacaq.
Bu gibi ki bundan ixtisar gedəcək, orada birinci tərəf qalacaq, sinus alfa üstə kosinus alfa qalacaq, elbibə belə. Ha, bu sinusda bu kosinusda qalxı vurulacaq və bundan ixtisar gedəcək. Beləliklə 2 vur sinus alfa üstə kosinus alfa qalacaq. Yəni çətin deyil, misala girəndən sonra sadəcə açırıq və gedirik yavaşır. Ən nəhayət axırıncı sual maraqlı sualdır. Təyin oblastını tapın. Biz bilirik ki, arksinus x-in qiymətləri oblastı uşaqlar. Baxın, yəni arksinus x-in qiymətləri oblastı mənfi pi bölü 2, müsbət pi bölü 2 parçasıdır. Yəni qapalı hər iki tərəfdən, amma o kök altındadır deyə onun həmin vaxtı orada x-in aldıqları da elə bir ki, mənfi 1-də, müsbət 1-də. Sadəcə orada x kök altındadır deyə o x almalıdır deyə ki, 0-dan 1-ə məsələn də bu mənfilər ala bilməz. Aydın demə. Yəni arksinus tək funksiyadır. Bu x mənfi olsa o çıxardacaq qabağa və bu kökün altı mənfiləşəcək. Ona görə o x orada dəqiq mənfi deyil. Amma sıfır deyil niyə? Sıfır deyil niyə? Çünki katangens sıfırda təyin olunmayıb. Ona görə orada x sıfırdan fərqli olmalıdır. Elə deyilmi uşaqlar? Katangens sıfırda təyin olunmayıb. O yüzden sonuç nəticə, cavab, yekun nəticə x daxildir. Sıfır açıq, bir kapalı. Bu şəkildə cavabdır. Yəni ki, burada yebəndir. Beləliklə. Videomuzu bitirdi. 20 sual çok güzel sorular idi. Bir-birinden güzel, maraqlı suallardı. Ardını da yükləmək planımda var. Yəni toplam 200 sual mövzu 10 testdə. İndi birinci testi koydum. Sizin de təkrara göre bir testi kifayet edilir belki. İndi azdan çoxdan yada düşür. Belə bu kadar. Sağ olun. Sizin her birinizə uğurlar arzulayıram.